Bir ölerik, mindirilerik. Ey Şomurdu, biz seninleyik. Bir ölerik, mingelerik. Ey Şomurdu, biz seninleyik. Bir ölerik, mindirilerik. Ey iki dezger, biz seninleyik. Ben Poladan. Ben Ribariz. Benem Perim. Hey iki dezger, biz seninleyik. Biz seninleyik. Senin içtiğin nefesinde. Hey iki dezger, biz seninleyik. Bayramın mübarek Azerbaycan ordusu. Atasının üzünü görmeden ama bir ömür boyu atasıyla fəxr edəcək şəhid evladları, bayramımız mübarək. El əməyi, göz nuru evladını şəhid vermiş ama yenə də vətən sağ olsun deyən şəhid anaları, bayramımız mübarək. Səngərdə keşik çəkən əsgər. Başlı da, namusu da, gayreti de bu torpağdır. Bu torpağdan kim kalacak? Mehdi meydana kalacak. Mekanın cennet, cennet olsun o. Kabrin nurla, nurla dolsun o. Mekanın cennet, cennet olsun o. Kabrin